Yanvarın 21-dən ölkə ərazisində müşahidə olunan hava şəraiti nisbətən sabitləşəcək. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, proses gün ərzində davam edəcək. Axşama doğru bir qədər səngiyəcək. 21-dən ölkə ərazisində hava şəraitinin nisbətən sabitləşəcəyi, sonrakı 2 gün ərzində əsasən yağmursuz olacağı gözlənir. Cənub dilə səcək. Havanın temperaturu tədricən 3-4 dərəcə yüksələcək. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, hal-hazırda saat 12:00 olan məlumata əsasən ölkə ərazisində hava şəraiti yağıntılıdır. Bəzi yerlərdə sulu qar, qar yağıb. Bakı və Abşeron yarımadasında yağış sulu qara keçib. Şimal qərb küləyi bəzi yerlərdə arabri güclü olub. Düşən yağışın miqdarı Sarbaşda 11 mm Balakən Zaqatala 6 mm, Şərur Ağdərədə 3 mm, Şahbuz uzu dağ kəsən Göygöl Kişçayda Sədərəkdə 2 mm, Naxçıvan, Şəmkir, Quba, Qusar, Xaldan Qız, Qəbələ, Göyşay, İmişli, Kürdəmir, Cəfərxan, Yardımlı, Lənkəran, Şahdağ, Qubustan, Zərdab, Biləsuvar, Göytəpədə 1 mm deyib Gərcətin hündürlüyü isə Ağdərədə 35 sm, Sarıbaşda 27 sm, Qubada 20 sm, Kälvəzdə 18 sm, Qızda 16 sm, Xaldanda 8 sm, Altağaçda 6 sm, Daşkəsən, Göygöl, Zaqatala, Şəhrur, Naqçivanda 5 sm olub.